Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Ermənistan, erməni diasporu və Xankəndindəki separatçı xunta 10 illərdən bəri davam edən siyasi illüziyalar yuxusundan ayıla bilmirlər. İstəmirlər, amma yuxudan qəfil oyanış Ermənistan üçün çox ağırlı olacaq. Ermənistanın Xarici İşlər Nazirliyi başçısı Ararat Mirzoyan Avstriyaya səfəri əsnasında yerli The Standard qəzetinə geniş müsahibə verib. Rəsmi İrəvanın məqsədlərinin dəyişməz ritorika ilə bir daha təkrarlandığı, bəsit iddialarla aplomb təsiri bağışlayan fikirlərdən ibarət müsahibə Ermənistan diplomatiyasının aqressiv saxtakarlıq məzmunundan əl çəkmədiyini göstərir. Dağlıq Qarabağsi erməni əhalisinin hüquqları və təhlükəsizliyini nəzərə almadan Ermənistanla Azərbaycan münasibətlərini normallaşdıra bilməzlər. Azərbaycan həmişə bəyan edir ki, Ermənistan tərəfdən ərazi iddiaları var. Lakin erməni tərəfi üçün əsas problem təhlükəsizliyin və əsas insan haqlarının təminatıdır, Ararat Mirzoyan söyləyib. Onun sözlərinə görə, Dağlıqı Qarabağı Ermənistanla və dünya ilə bağlayan yeganə həyat yolu olan Laçın dəhlizi 7 ay əvvəl 2020-ci ilin noyabrında imzalanmış üçtərəfli bəyanatın şərtlərinə zidd olaraq bağlanıb. Ararat Mirzoyanın müsahibəsini geniş şərh etməyə lüzum görmürük, çünki Ermənistanın baş naziri Nikol Paşinyanın bəyanatlarından və rəsmi İrəvandakı hakimiyyət istəblişmentinin digər mənsublarının açıqlamalarından heç nə ilə fərqlənmir. Ermənistan rəhbərliyi siyasətlə diplomatiyanın forma və məzmundan ibarət iki əsas aksiomatik məfhumunun yükünü hələ də anlamadığından aşkar yalanları sıralayaraq məqsədinə çatmaq üçün bütün vasitələrə əl atır. Ermənilərin qəsdən bilərəkdən Laçın dəhlizi adlandırdıqları Laçın yolu ilə bağlı rəsmi Bakının mövqeyi aydındır. Şuşada Global Media Forumunun açılış mərasimində Azərbaycan Prezidenti İlham Əliyev dedi, biz 2-ci Qarabağ müharibəsinin başlanmasına qədər 2 il müddətində erməni rəhbərliyinə də şans vermişik, amma onlar bundan istifadə etmədilər. Biz Laçın-Xankəndi yolunun sadəcə öz başına keçid olduğu, Ermənistanın 2021-ci ildə istehsal etdiyi minaların bu yol vasitəsilə göndərdiyi vaxtda da şans verirdik. Biz bu minaları aşkar etdik, tapdıq. Biz Rusiya sülh məramlı kontingentinin, həmçinin Ağdamda yerləşən Rusiya-Türkiyə Monitoring Mərkəzinin nümayəndələrini dəvət etdik, göstərdik və sual verdik. Bu minalar Qarabağa necə gətirilib? Onları kim gətirib? Kim diqqətdən qaçırıb? Halbuki bu mümkün deyil. Ermənistan terroru davam etdirdiyindən biz qələbədən sonra öz ərazimizdə nə üçün həlak olmalıyıq? Ermənistan rəhbərliyi bu suallara hələ də cavab verməyib və əslində cavab vermək niyyətində də deyil. Dövlət başçımızın media mənsublarının suallarını cavablandırarkən söylədiyi digər məqam da konseptual mesaj səciyyəlidir. İndi yenidən inteqrasiya məsələsi Qarabağın erməni sakinlərinin bax bu yanlışlardan onları girov götürən, qul kimi istismar edən bu xuntadan nə vaxt qurtula biləcəyindən asılıdır. İndi də istismar edirlər, çünki ekofəallar Laçın-Xankəndi yoluna çıxanda, Xankəndidəki sözdə erməni rəhbərliyi sadə vətəndaşlara bu yoldan istifadə etməyə icazə vermirdi. Onlar blokpost qoyaraq bizi blokadada ittiham edirdilər. Bugün onlar yenə Ağdam-Məsgəran yolunda beton plitələr qoyublar. Siz nə üçün ərzaq məhsulları başqa ölkədən gətirilməlidir? Axı Qarabağ Azərbaycandır, dediniz. Elədirmi? Bunu hamı təsdiq edir. Hamı təsdiq edir. Kimsə bunun belə olmadığını deyirmi? Yox. Onda niyə yüklər başqa ölkədən gətirilməlidir? Bu, məntiqə sığmır. Lakin bu cesti qəbul etmək əvəzinə orada beton bloklar qoyulur. Kim kimi bloklayır? Ona görə də bütün məsələ bundadır. Ararat Mirzoyan isə Avstriyada, Qarabağda humanitar situasiya çox ağırdır, humanitar fəlakət astanasındayıq, söyləyir. Yenə də yalan danışır. Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərdə yaşayan ermənilərin yaşamlarının fəlakət ərəfəsi olduğunu demək üçün erməni həyasızlığı gərəkdir. Xankəndinin mərkəzi meydanında miting keçirən, sonra çadırlar quraraq, oturaq aksiyaya başlayan, daha sonra Əsgərana yürükərək Əsgəran-Ağdam yolunu beton bloklarla bağlayan, sonda da Rusiya sülh məramlı kontingentinin Xocalıdakı qərargahına yollanaraq orada Rusiyalı sülh məramlılara şikayətlənən Qarabağlı ermənilər ciddi problemlər inin olduqlarını deyiblər. Bəli, problemlər var və Qarabağlı ermənilərin yaşamları az qala günbəgün çətinləşir.
Fəqət onları bu məhrumiyyətə, qıtlığa, çətinliyə düçar edən, bəyan etdikləri kimi, rəsmi Bakı yox, Ermənistanın hakimiyyət dairələri, xarici ölkələrdəki erməni diasporu, Xankəndindəki erməni diasporu və Rusiya Federasiyasının təsir agenti, qismində yolladığı Ruben Vardanyandır. 1991-ci ildən bəri ermənilər illüziyalar aləmində yaşayaraq Ermənistanla işğal etdikləri Azərbaycan ərazilərini az qala vahid məkan qismində görür, eyni zamanda Qarabağlı ermənilərin milli müqəddəratını təyin etmə hüququndan faydalanaraq müstəqil dövlət qurduqlarını vurğulayırdılar. Qarabağın müstəqilliyini dünyanın heç bir ölkəsi, hətta işğalçılıq siyasəti yürütmüş Ermənistan belə tanımadı. Beləcə, son 10 illiklərdə adi, sıravi Qarabağlı ermənilər İrəvanın, Sprikt adlanan erməni diasporunun və Xankəndindəki erməni diasporunun girovuna çevrildilər. Qarabağlı ermənilər indi də letargiya yuxusundan ayılmaq, reallıqları görmək və anlamaq, yaşadıkları zillətin səbəbkarlarını məsuliyyətə cəlb etmək və normal həyata keçmək istəklərini qorxmadan dilə gətirmirlər. Onlar məşəqqətli, ağır vəziyyətdədir, çünki Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərdə yaşayan erməniləri hələ də separatizmi siyasi şüarçılığa çevirmiş terrorçu xunta idarə edir. Situasiyanı daha da ağırlaşdıran məqamsa bu xunta ilə Ruben Vardanyan arasındakı qarşıdurmanın aşkar düşmənçilik həddinə çatmasıdır. Ruben Vardanyan son bəyanatlarında bir mənalı olaraq Ermənistanın mövcud hakimiyyətini xəyanətdə və satqınlıqda, yaratmazlıqda və bacarıqsızlıqda suçlayır. Daha sonra isə xuntanın faktiki rəhbəri Arayk Arutyunyanın hakimiyyətdən kənarlaşdırılmasının vaxtının çatdığına işarə vurur. Məhz bu səbəbdən Arayk Arutyunyan xuntanın qondarma qanunverici strukturunun təcili və fövqəladə iclasını çağıraraq orada istifasını bəyan etmək, növbədən kənar seçkilər keçirmək və yenidən seçilərək postunda qalmaq niyyətindədir. O, 3 həftə əvvəl Xankəndindəki xuntanın kağız parçası qədər dəyəri olmayan konstitusiyasına edilən dəyişikliklərlə əlavələr sayəsində belə imkan əldə edib. Rusiya Federasiyası Ermənistanın hakimiyyətinə və xüsusilə də Başnazir Nikol Paşinyana təsir imkanlarını itirməkdə olduğundan indi əsas stavkanı Qarabağlı ermənilərə edir. Rusiya sülhməramlı kontingentinin səlahiyyət və fəaliyyət müddətinin başa çatacağı 2025-ci ildə Azərbaycanı tərk etməyən, hərbçilərini daha sonra da indiki ərazilərdə saxlamağa çalışan Moskva indi vəziyyəti süni gərginləşdirməklə məşğul olan erməni təşkilatlarına, fərdlərə və qurumlara dəstək verməklə məşğuldur. Məqsəd Qarabağlı ermənilərin hüquqlarının və təhlükəsizliyinin təminatı ilə prosesi maksimum uzatmaq, yerli əhalinin Azərbaycan cəmiyyətinə reintegrasiyasına yol verməməyə çalışan qüvvələr təbii ki, yekun sülh sazişinin imxalanmasına yönəlmiş prosesdə də süni məniyyələrlə absurd əngəllər yaratmağa davam edirlər. Ermənistanın baş naziri Nikol Paşinyan da sülh məramlı olduğunu, Azərbaycanla münasibətləri normallaşdırmaq və sülh müqaviləsi imzalamaq niyyətinə sadiqliyini bəyan etsə də, həm hami saydığı dövlətlərə, yəni Fransa və Rusiyaya sadiqliyini nümayiş etdirmək, həm də daxili siyasətdə mövqelərini möhkəmləndirməklə ermənilərə xəyanətkar olmadığını göstərmək üçün ləngər vurma tipli modeldən əl çəkmir. Məsələn, o dünən Fransanın AFP agentliyinə verdiyi müsahibəsində ümumiyyətlə bütün məqamları və prinsipləri qarışdırıb, xəyallarını reallıq kimi qələmə verib, situasiyanı tərsinə təqdim edib. Sülh müqaviləsi imzalanana və bu müqavilə hər iki ölkənin parlamentləri tərəfindən ratifikasiya olunmayana qədər, təbii ki, müharibə ehtimalı çox böyükdür. Mən Azərbaycanla davamlı sülhə inanmasaydım, danışıqlar prosesində iştirak etməyin heç bir mənası olmazdı. Amma inanmaq o demək deyil ki, nəticə əldə edəcəyimizə zəmanət var. Rusiya bizimlə olan bütün öhdəliklərini yerinə yetirmir və bütün gözləntilərimizi doğrultmur. Biz Rusiya ilə Amerika arasında yaşamırıq. Avropa Rusiya ilə Amerika arasında yaşayır. Biz Gürcüstan, İran, Azərbaycan, Türkiyə mühitində yaşayırıq. Fantaziya kimi görünsə də Rusiya regionu tərk edir. Ermənistanın ərazi bütövlüyü, suverenliyi və Qarabağ ermənilərinin hüquqları və təhlükəsizliyi Ermənistanın qırmızı xəttidir. Danışıqlarda Ermənistanın işi mürəkkəbləşib. Buna səbəb Ermənistanın Qarabağ erməniləri ilə bağlı marağının Azərbaycanın ərazi bütövlüyünə qəsd və ya cəhd kimi qəbul edilməsidir. Bizim yaxşı münasibətlərimiz olan dünya ölkələri Qarabağdakı humanitar böhranla bağlı heç bir addım atmırlar. Biri Azərbaycandan qaz alır, biri neft alır, üçüncüsü bank sistemini düşünür, dördüncünün başqa problemləri var. Nikol Paşinyan söyləyib. Göründüyü kimi primitiv demagogiya, yalan yığını və iddialar toplusu.
Zavallı Paşinyan hələ də dərk etmir ki, müxtəlif dövlətlər, o cümlədən Rusiya və Fransa ermənilərə istədikləri qədər vədlər verə bilərlər, hətta müəyyən sayda hərbi texnikanı da sata və ya bağışlaya bilərlər. Lakin bu dövlətlərdən heç biri Azərbaycana təzyiq göstərmək imkanlarına malik deyil. Rəsmi Bakının bütün addımları, qərarları beynəlxalq hüquq çərçivəsindədir və Qarabağlı ermənilər də Azərbaycan sakinləridir. Bu aksiyomdur, yerdə qalan bütün formalı və məzmunlu qeyri, alternativ baxış bucaqları, mövqelər və açıqlamalar isə mənasız söz yığınıdır. Bakı sülh sazişinin imzalanmasına və Qarabağlı ermənilərin reintegrasiyasına doğru irəliləyir. Səbrlə, qətiyyətlə və düşünülmüş şəkildə. Kəlbəcərdə hərbçilərin olduğu avtomobil qəzaya uğradı, ölən və yaralanan var. İçərisində hərbçilərin olduğu avtomobil qəzaya uğrayıb. Musavat Qafqazinfo-ya istinadən xəbər verir ki, dağlıq ərazidə avtomobilin aşması nəticəsində bir hərbçimiz həlak olub, daha bir hərbçi isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hadisə barədə əlavə məlumat veriləcək. Araşdırma aparılır. Əhaliyə ciddi xəbərdarlıq. Bugün İyunun 23-də Abşeron yarımadasında isti temperatur diskomfortu gözlənilir. Musavat xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidmətinin tibbi meteoroloji proqnozunda qeyd edilib. Bildirilib ki, sabaha gözlənilən isti temperatur meteohəssas insanlarda narahatlıq hissi yarada bilər.